Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Respublikanın əməkdar artisti Aslan Şirinə ağır itki üz verib. Milli As xəbər verir ki, əməkdar artistin anası vəfat edib. Bu barədə o, özü sosial şəbəkədə yazıb dünyam alt üst oldu, Nuruzlu anam haqqın rəhmətinə qovuşdu, Allah rəhmət eləsin, amin amin yeri cənnət olsun, amin Allah səbir versin, amin amin.